Bugün səhər baş vaxtı saat 6-dan artıq Donbas istiqamətindən Rusiya silahlı qüvvələri giriş elədilər və biraz əvvəl göründü ki, vəziyyət yaxşı deyil. Siz bu müharibənin davamını gözləyirsiniz, yoxsa qısa müddətli bir lokal müharibədir sizcə? Rasim Bey, biz əvvəldən də, əvvəlki çıxışlarımızda da bununla bağlı öz fikirlərimizi bildirmişdik və orada da qeyd eləmişdik ki, bu müharibənin, yəni lokal xarakterli bir müharibə olması gözləniləndir. Çünki Rusiya artıq bir aydan artıq müddət ərzində öz qoşunlarını, demək olar 100 minən artıq bir qoşununu Ukraynanın böyük bir, təqribən 50%-dən artıq bir sərhədinə yerləşdirib. Çünki bu təkcə Rusiya-Ukrayna sərhədindən deyil, eyni zamanda 2014-cü ildə ilhaq etdiyi Kırım ərazisində, üstəlik işğalçıların nəzarətində olan, yəni oyuncaq rejimin Donetsk və Lugansk sərhəddində, yəni onunla bir yerdə, eyni zamanda Rusiya-Ukrayna sərhəddində və həmçinin son dövrlər artıq Belarusiya-Ukrayna sərhəddində yerləşdiribdir. Təbii, bunun müxtəlif aspektlərdən qiymətləndirilir və bildirirlər ki, bəzi Belarusiya hissəsində bunu daha çox hərbi təlimlər kimi qiymətləndirirlər və s. Amma son nəticədə bu proseslərin başlaması gözlənilir. Çünki Rusiya prezidenti qərb ölkələrinə bir ultimatum vermək istədi, yəni daha doğrusu verdi, bir təkliflər ilə sürdü. Hətta həm dekabrın 7-si, həm 30-unda Rusiya prezidenti Vladimir Putinlə ABŞ prezidenti Joe Biden arasında görüntülü telekonferans keçirildi və həmin konferanslarda da Putin əsas məqsədi verilən məlumatlara görə bu Rusiya tərəfindən təklif olunmuş bir görüş idi və həmin bu görüşlərdə də əsas məqsəd Rusiyanın belə deyək, yazılı təminat alması məsələsi idi daha çox. Çünki Rusiya qəti şəkildə təminat istəyirdi, həm yazılı şəkildə ki, 97-ci il sərhədlərinə qayıtsın NATO. Bunu istəyirdi və burada da artıq Pribaltika ölkələrinin NATO-dan ixracı söhbəti var, Rumuniya və digər ölkələrin və nəhayətən sonuncu Şimali Makedoniyanın bu alyansdan ixracı söhbəti var, yəni əgər bu tətbiq olunardısa. Eyni zamanda Ukrayna və Gürcistanın qəti şəkildə NATO-ya alınmamasından bağlı məsələni gündəmə gətirmişlər və üstəlik də bunu bir yazılı formada istəməyi, təbii ki, qərb tərəfindən isti qarşılanmadı və yumuşaq şəkildə desək, bu təklifi rədd etdilər, qəbul eləmədilər və nəhayətində artıq Rusiya prezidenti üçün növbəti bir mərhələ başladı. Yəni, o artıq cəmiyyəti, yəni Rusiya cəmiyyəti, Rus cəmiyyətini bir növ bu məsələdə manipulyasiya etmək üçün, çünki birbaşa geri çəkə bilməz qoşunları və bunu çəkərsə artıq ölkə daxili nüfuzuna ciddi zərbə dəyə bilər ki, bu da təbii ki, cəmiyyətdə bir mənalı qarşılanmaya bilər və ona görə də bu qoşunları, həmin Rusiya qoşunlarını bu əraziyə topladı və gözlənilən idi və biz əvvəlki çıxışlarımıza bildirmişdik ki, Donetsk və Luganskın dırnaqarası müstəqilliyin tanınması söhbəti ortaya gələ bilər və görünür ki, təxminlərimiz də düz çıxdı, təəssüflə deyək, çünki Ukrayna ərazisi bir növ belə deyək, parçalandı. Amma bu hələ son deyil və gözlənilir ki, müharibə ehtimalı var və olacaqdır. Bu, təbii ki, mən düşünmürəm ki, geniş miqyaslı bir müharibə xarakteri daşıya. Təbii, bu bir növ Rusiya cəmiyyətində bir mesaj verməyək ki, baxın, Putin dediyi sözü tutdu və Ukraynaya qarşı bir müharibə təhdidini həyata keçirdi. Baxmayaraq ki, Rusiya rəsmiləri özləri bildirmişlər ki, birinci atəşi biz açmayacaq, amma görünür ki, sözündə yeni həmişə kimi durmadılar. Belə, Samir bəy, biz müzakirəmizi davam etdirəcəyik, amma yeni xəbərlər var, onları da təqdim eləyək, çünki artıq bir çox rəsmilərdən açıqlamalar gəlir və BMT-nin baş katibi Antonio Guterres bir açıqlama verib və söyləyib ki, Rusiya prezidenti Vladimir Putinə çağırış edirəm və öz Twitter hesabında bu barədə yazıb, qeyd edib ki, hazırki şəraitdə mən müraciətimi dəyişməliyəm və prezident Putin insanlıq naminə qoşunlarınızı Rusiyaya qaytarın. Bu münaqişə indi dayandırılır. Olmalıdır deyə Antonio Guterres öz Twitter hesabında bu istiqamətdə yazıb və istəyərdim ki, sizinlə davam eləyək və xəbərlər olduqca onları da təqdim eləyəcək. Samir bəy, söylürsünüz ki, bu gözlənilən idi, yəni hərbi əməliyyatların lokal xarakter daşıyacağını da vurguladınız, amma bəzi hallarda lokal xarakter daşıyacağını dediyimiz halda görürük ki, daha böyük münaqişələrə çevrilir, artıq çıxılmaz yola gedir bəzi problemlər. Bu müharibədə, yəni Rusiya-Ukrayna münaqişəsində vəziyyət daha da gərgin
sakinləşə bilərmi? Nəzərə alsaq ki, artıq bir çox şəhərlərdə atəş səsləri eşidilir. Təbii, başa düşürəm, indiki narahatlıq elə bir vəziyyətdir ki, müharibə yeni başlayıb və deyim olar ki, dünya beynəlxalq aləmi ən çox narahat eləyən məsələ burada müharibənin davamı olacaq mı, daha geniş miqyas alacaq mı? Amma burada bir məsələ var, artıq müharibə başlamamışdan öncə qərb ölkələri, daha dəqiq desək, həm Almanya şimal axını kilahəsinə artıq lisenziya verməyəcəyini bildirdi, artıq bu günlərim. Joe Biden'in bir çıxışına rast gəldim. TAS xəbər agentliyində yayılmışdı ki, artıq Amerika ona qarşı bir sanksiya tətbiqə ya şimal axını iki layihəsinə, eyni zamanda Avropa Birliyi ölkələri, Rusiyanın 351 deputatı, üstəlik 27 fiziki və hüquqi şəxsə sanksiya tətbiq edib. Bunun içində Xarici Nazirliyin sözü, Müdafiə Naziri və digərlər var. Bunu göstərir ki, deməli, sanksiyalar paketi bir neçə mərhələyə bölünüb. Bu birinci mərhələdir, verilən birinci açıqlamadır və bundan sonraki mərhələdə də bu sanksiyalar paketi genişlənəcək və artıq davamı gələcək. Bunu təbii ki, Kreml strategləri də yaxşı başa düşürlər ki, deməli, müharibə nə qədər çox davam eləsə, sanksiyalar bir o qədər çox gələcək. Məsələ burasındadır ki, artıq həmin o deputatların, baxmayaraq ki, bu günlərim nə qədər də qərbə qarşı alovlu danışsalar da, həmin dövlət rəsmilərinin qərb ölkələrində küllü miqdarda sərmayələri var, bank hesabları var. Üstəlik də onların girişinə qədər qoyulubdur. Yəni, burada ikili zərbədir. Həm bank hesabları dondurulur, həm də onların qərb ölkələrinə girişi qadağan edilir və hesab edirəm ki, bu dərəcədə dərin belə deyək, problemlərin yaranmasını heç o rəsmilər də istəməz və ona görə də hesab edirəm ki, tezliklə bu müharibəni sonlandırma və yaxud da ki, hansısa bir danışıqlar masasına qayıtma, ya Normandiya formatına və yaxud da ki, Minsk formatına qayıtmaq üçün bir yollar axtaracaq və yaxud da yeni bir format ortaya qoya bilərlər. Amma indiki halda təbii ki, bu cür lokal xarakterli də olsa müharibənin aparması normal idi və Rusiya prezidenti Vladimir Putin Donetsk və oyuncaq rejimi olan Donetsk və Luganskın müstəqilliyini tanıyan zaman bir ifadədə işlətmişdi, o rastıma gəldi və onu sonra da bilməm, indi hər halda sosial şəbəkələrdə qeyd edirlər. Bildirmişdi ki, Donetskın və Luganskın ərazisi tam şəkildə indiki formada deyil, yəni bu cəbhə xəttidir. Yəni, görünür ki, o bəzi ərazilərin də bərpasını istəyir və indi artıq bildirmişdi ki, biz ədaləti, haqq-ədaləti bərpa eləməyə çalışırıq. Görünür ki, o haqq-ədalət dediyi ərazilər Donetsk və Luganskə ərazilərini tam şəkildə öz nəzarətinə götürməkdir. Və hesab edirəm ki, Rusiya hökuməti, yəni indiki Putin administrasiyası növbəti addımların hansı cür Rusiya üçün çətinliklər yaradacağını yaxşı başa düşür. Vladimir Putinin hərbi əməliyyatlara başlamaları ilə bağlı açıqlamasını eşidək və bunu hansısa bir formada əsaslandırmağa çalışıb, gəlin bu açıqlamanı birlikdə izləyək. BMT-nin müvafiq nizamnaməsinin 51-ci müddəası Rusiya Federativ Şurasının sanksiyalarına Donetsk və Lugansk Xalq Respublikaları ilə əməkdaşlıq razılaşmasına əsasən mənim tərəfimdən xüsusi hərbi əməliyyat qərar verilib. Əməliyyatın hədəfi Kiyev rejimi tərəfindən 8 il ərzində aparılan genosid və alçaldıcı siyasətin qurbanı olan insanların müdafiəsidir. Bunun üçün isə Ukraynanın demilitarizasiyasına və denominasiyasına nail olacağıq. Bundan başqa insanlara qarşı cinayətlər törədənlərin mühakiməsini aparacağıq. Ukrayna prezidenti Vladimir Zelenski də Putinin dünənki açıqlamasına, xalqa müraciətinə öz münasibəti reaksiyasını bildirib. Onu da birlikdə izləyə, sonra qonağımızla müzakirəmizi aparacaq. Шановні громадяни України, сьогодні вранці президент Путін оголосив проведення. Bugün gecə saatlarında prezident Putin Donbas ərazisində xüsusi hərbi əməliyyata başlayıb. Rusiya hərbi qüvvələri şəhərlərimizə və onların ətraf ərazilərində yerləşən strateji obyektlərə raket zərbələri endirib. Dəqiq zərbə səsləri eşidilir. Bugündən ölkəmizdə hərbi vəziyyət elan olunur. Bundan başqa mən prezident Biden-dən dinç sakinlərə qarşı raket zərbələri barədə danışmışam. Bugündən biz bir olmalıyıq. Çalışın evdən kənara çıxmayasız. Biz qələbə qazanacağıq. Bizim ordumuz və hərbi sənayemiz qələbə qazanacaq. Sizlə mütəmadi təmaslar yaradacağam. Biz güclüyük. Ukrayna ilə birlikdə olun.
Və yeri gəlmişən Zelenski ilə Johnson arasında telefon danışığı olub. Bununla bağlı Boris Johnson öz Twitter hesabında paylaşım edib və təəssüfləndiyini bildirib. Britaniya olaraq Ukraynaya bütün yardımların, bütün dəstəyin olunacağı ilə bağlı məlumatı paylaşıb. Samir bəy, biraz əvvəl biz Putinin Rusiya prezidentinə çıxışına diqqət yetirdik. Çox sərt danışdı dünlə. Yəni biz nüvə ölkəsiyik və bizdən qorxun dedi. Elə bugün səhərdən etibarən artıq Kiyevin Ukraynanın strateji obyektləri ballistik və digər raketlərlə vuruldu. Biz elə 44 günlük müharibədə bu silahlara bələdik. Siz düşünürsünüzmü ki, lokal müharibə, yəni bu isti müharibəyə çevrilməyəcək və Qərbin reaksiyası nə olacaq sizcə? Təbii, Qərbin də gözlədiyi elə bu müharibənin olmasıydı, yəni lokal xarakterli də olsa, yəni bir atəşin açılmasıydı. Çünki sanksiyaların tətbiq edilməsi üçün bir əsas olmalıdır əllərində Qərbdə. Qərb ümumiyyətlə, əvvəlki çıxışlarımızda da bildirmişdim ki, Ukrayna həm Qərb üçün, həm də Rusiya üçün bir döyüş poligonunu xatırladır. Yəni, Qərb də həm Ukraynadan istifadə edərək öz məqsədlərinə çatmağa çalışır Rusiyada. Və bugün Qərbin əsas hədəfi məhz Ukraynadan istifadə edərək Rusiyaya qarşı sanksiyalar paketini genişləndirmək, Rusiya iqtisadiyyatını ölümcül zərbə ilə sıradan çıxarmağa çalışır. Təbii ki, əvvəl bildirirlər ki, bəzi iqtisadçılar da, həm də siyasi analitiklər də bildirirlər ki, Rusiyaya qarşı bu dərəcədə aqresiya göstərməzlər, hətta sanksiyalara o qədər getməzlər, çünki Rus qazından asılılıq falan var, bu cür açıqlamalar gəlirdi, amma görünən odur ki, deməli, Şimal axını 2 layihəsinə qoyulan sanksiyonu göstərir ki, deməli, heç də Rus qazından asılılıq təkcə Avropa üçün önəmlidir. Çünki burada həm də İran da razılıq verdi ki, mən də qaz sataram. Qətərdən qaz alışı var, Norveçdən var və Amerikanın özü, eyni zamanda Azərbaycan qazda Avropanın bir neçə dövlətinin qaz təminatına mühüm dəstək ola bilər və bunları nəzərə aldı, hətta Türkmənistan qazı da bura qatıla bilər. Hesab eləm ki, Rusiya qazından asılılıq nisbətən azalır və ona görə də Qərb mümkün variyyatı, həm də qarşısı artıq yavaş-yavaş yaza doğru gedir deyə qaz təminatı məsələsində o qədər çətinliklər gözləmirlər və hesab eləm ki, Qərb ölkələri bütün bunlardan istifadə edərək, yəni bütün bu baş verən proseslər və mümkün variantlardan istifadə edərək sanksiyalar paketini genişləndirib Rusiyaya qarşı, xüsusən də onun əsas ana damarı sayılan Rusiya iqtisadiyyatına qarşı ciddi sanksiyaların tətbiq edilməsini həyata keçə bilər. Qaldı ki, müharibənin davamı gələcəkmi, bu genişlənəcəkmi? Yenə də hesab edirəm ki, bu müharibə çox da geniş miqyasda salmayacaq. Çünki Putin bunu etməli idi. Etməsə başqa variant yox idi. Çünki ölkə daxilində nüfuz aşağı düşə bilərdi. Amma Ukraynanın Xarici İşlər Naziri bir paylaşım edib Twitter hesabında və Putinin incə Ukraynanın geniş miqyası işğalına başladı deyir və dünya ictimaiyyətini onu dayandırmağa bağlı müraciət. Bir fotonu da istəyərdik ekranlara gətirək. Atəş səsləri bir çox şəhərlərdən eşidilib və iddia olunur ki, hazırda bir çox şəhərlər atəşə tutulur. Həmin xəritəni istəyərdik gətirək. Baxın, kifayət qədər ərazilərin atəşə tutulduğu xəritədə görülür. Şəhərlərin və Kiyevdə bu siyahı da var. Odessa, Donetsk və digər şəhərlər də xəritədə yer alır. Əlbəttə ki, Donetsk və Lugansk əsas hədəflərdir. Elə istəyərdim, bu xəritənin üzərində şərh verəsiz. Əslində, bu mənzərə bizə nəyi deyir? Bu mənzərə bizə nəyi deyir? Burada artıq göründü hər şey açıq şəkildə. Hansı ərazilərdə ki, Rusiya qoşunları dislokasiya edilibdir, həmin ərazilərdən atəş səsləri eşidilir. Baxın, orada Kırımın ətrafında və Kırım yarımadası yaxın ərazilərdir. Ukraynanın sərhəddi Kiyevə yaxın ərazilərdir. Və eyni zamanda Rusiya-Ukrayna sərhəddi və eyni zamanda oyuncaq rejimlərin sərhəd olduğu ərazilərdir. Təbii ki, bu atəş səslərinin açılması, yəni olması mümkün variantdır və hesab edirəm ki, hələ bəlkə də bir neçə gün bu variant davam edəcək. Amma geniş miqyaslı Rusiya qoşunlarının həmin ərazilərə soxulub, həmin ərazilərə işğal etməsi hesab edirəm ki, bu o qədər də inandırıcı görsəmdir. Samir bəylə, bu xəritəyə biz diqqət yetirər üçün həm də nəyə görürük? Bunu göstərir ki, yəni Rusiya, Rusiya silahlı qüvvələri paytaxt Kiyev istiqamətindən də girə bilərdilər və onun deməli hədəfi
bu deyil. Onun hədəfi yalnız Donbas, bu ətrafda olan rayon və şəhərlər. Və yaxşı başa düşür ki, Putin özü yaxşı başa düşür ki, əgər o Kiyevə girmək istəsə, baxın, Kiyev dövlətin mərkəzi paytaxtsa, bir dövləti işğal eləmək, artıq bütün qərb ölkələri, hətta nə qədər desələr ki, biz hərbi əməliyyata qoşulmaq istəmirik, baxın, bu İkinci Dünya müharibəsi təcrübəsində də var. Sentyabr ayının biri başladı, ikisi Britaniyaya oldu hücumlar, Fransaya və digər ölkələrə qarşı atlanan addımlar oldu. Üçü artıq qərb ölkələri birbaşa Almaniyaya müharibə elan edilər, hansı ki bunu nəzərə tutmamışlar. Yəni, müharibə variantı elə bir variantdır ki, artıq burada bütün iplər qopur, sıradan çıxır və bütün danışıqlar dayandırılır. Və hesab edirəm ki, Putin yaxşı başa düşür ki, əgər bu hücum etmək istəsə, xüsusilə də Belarusiyadan bu əraziyə hücum eləmək istəsə, bir əsas verəcək ki, Belarusiya vurulsun. Və NATO ölkələri, yəni NATO, biz Belarusiyadan sərhəddir ki, bunu əsas gətirərək, hansı ki Belarusiyadan sərhəddə də artıq NATO-nun raketdən müdafiə sistemləri yerləşdi, vura bilərlər. Bu da Belarusiyanın vurulması artıq Rusiyanın vurulması anlamına gəlir. Çünki bunlar artıq bir müddət öncə ittifaq dövləti müqaviləsini imzalayıblar və Belarusiyanın vurması Rusiyanın vurulmasıdırsa, deməli Rusiya cavab verməlidir. Rusiya cavab verərsə artıq bu böyük bir geniş miqyaslı müharibəyə çevrilə bilər. Ukrayna bir tərəfə, Rusiya qərb müharibəsinə çevrilə bilər. Bunu da Putin yaxşı başa düşür. Putin özü də hətta belə deyək ki, Almaniya, Fransa prezidenti ilə görüşü zamanı nə bildirdi? Bildirdi ki, biz yaxşı başa düşürük ki, NATO ilə qarşı-qarşıya gələcək durumda deyilik. Çünki NATO-nun həm silahlı qüvvələri, həm silah sursatı, texnikası bizdən çoxdur. Bizim sadəcə olaraq əlimizdə nüvə silahı var. Əlbəttə var. Bugün həm Hindistanın əlində nüvə silahı var, həm Pakistanın əlində nüvə silahı var. Və demək olar ki, hər gün həmin ərazidə münaqişə var. Demək olar ki, Çinlə Hindistan sərhədində hər gün bu və ya digər formada münaqişə var. Onlar nüvə silahına istifadə edə bilərmi? Xeyr. Buna icazə verməzlər, imkan verməzlər. Onu Rusiya özü yaxşı başa düşür. Sadəcə bir qorxutma, bir çəkindirmə anlamına gəlir. Bu da təbii ki, o dərəcədə effekt göstərmir. Çünki artıq qərb ölkələri yaxşı başa düşür ki, bu cür belə deyək, təhdidlər artıq sadəcə sözdə qala bilər. Yenə də fikrimdə qalıram ki, Rusiyanın Ukraynada geniş miqyaslı hərbi əməliyyat aparmaq imkanı yoxdur.